Salam hesab üçün mən nefsi aktivini, fizika müəllimi Nərgiz Abuxalova. Bu gün qarşı öpmənin test suallarını baxırıq. Başlayaq birinci testdən. Bizlər eyni disk üstündəki nöqtələr dedik. 1, 2 və 3 nöqtələr üçün omeqaları müqayisə eləməyimiz istəyir. Əvvəlcə ümumi şəkildə yadımıza salaq bu bölmədə nələr var idi. Bax, qarşı ötürmə görən kimi V-ləri bərabər götürürdük. V1, V2 bərabər götürürdük. Eyni ox ətrafında fırlanan diskin hərəkəti, yəni bu cür şəkil görəndə də omega, T və N-ləri bərabər götürürdük. İndi bu qaydaları yadımıza saldıq. Başlayaq testləri işləməyə. Bizə verilən şəkil nədir? Diskin eyni disk üstündəki nöqtələrdir, düzdür. Bizdən nəyə soruşun? Omeqaları müqayisə eləməyimiz istəyir. 1, 2 və 3 nöqtələr üçün nədir? Eyni disk üstündə omeqalar bərabərdir. Yəni omega 1 bərabər 2 bərabər 3 C variantını götürürük. Keçik ikinci suala. Yəni eyni disk üstündəki nöqtələr verilir. Bizdən bu dəfə periodları müqayisə eləməyimiz istəyir. Periodları necə müqayisə edə bilərik? Biz eyni disk üstündəki nöqtə görən kimi nə yazırıq? Omega, T, N-ləri bərabərdir, düzdür. Bizdən periodları soruşurdu, periodları da bərabər götürürük. Eyni şey üçüncü suala da aiddir. Yenə eyni disk üstündəki nöqtələr verilib. 1, 2 və 3 nöqtələri yenə periodları müqayisə etməyimiz istəyir. Ona görə yenə D variantına götürürük. Kesik 4-də. Bizdən yenə eyni disk üstündəki nöqtələr verilir. Bu da bir təcrübələr müqayisə eləməyimiz istəyir. Biz nə bilirik? Omega, T, N-lər bərabər, düzdür. Məsələn, buradan omeqanı götürüm hərəkət. Omeqalar bərabər. Məndən A-ları müqayisə eləməyimiz istəyir. Bir də 1, 2, 3 nöqtələrin hər birinin radiusunu tapa bilərəm də, düzdür. Məsələn, bura L1 desəm, bura L3 desəm, L1 daha kiçik olmuş olur da, düzdür. L1 biraz aşağıdan yazın. L1 bura, L3 yuxarı. Deməli, radiusları da bilə bilirəm. Bu üçünü birləşdirən düstur hansıdır? A bərabərdir, omega kvadratı R, düzdür. Bizdən nəyə soruşurdu? A-lar müqayisə eləməyimiz istəyir. Omegalar hamısı üçün eynidir. Bu, ixtisar eləmək demək deyil. Əvvəlki mövzularda da izah eləmişdim bunu. Sadəcə eynidir deyə fikrimiz qarşımızda üstünə xətt çəkirik, onu nəzərə almaq. A ilə R bu halda düz mütənasibasıdır, düzdür. Deməli, radiuslar arasında hansı münasibət doğrudursa, təcrübələr arasında da həmin münasibət doğru olmuş olur. Baxaq indi, bax, 2 ilə 3 nöqtəsinin radiusu bərabərdə düzdür, eyni çevrə üstündədirlər. 2 ilə 3-ün radiusu bərabərdir, L2 bərabərdir, L3. İndi L1 ilə müqayisə eləsəm, bax, L1-in radiusu, birinci nöqtənin radiusu, üçüncü nöqtənin radiusundan kiçikdir, düzdür. Onu da bu şəkildə yaza bilərəm. L1 kiçik. Deməli, L-lər üçün hansı münasibət doğruydursa, A-lar üçün də həmin münasibət doğrudur demişdim. Ona görə A2 bərabər A3, böyükdür, A1 yaza bilər. A2, A3 bərabərdir, böyükdür, Y variantı olur. Deməli, keçik 5-ə, bizlər yenə A-ları müqayisə eləməyimiz istəyir. Yenə eyni qaydanı tətbiq edə bilir. Üstü siləyim. Deməli, mən bu çevrələr üçün nəyi bilə bilirəm? Omeqaların bərabər olduğunu bilirəm. Təcrübələri müqayisə eləməyimiz istəyir deyə götürürəm. Bir də bu 1, 2, 3 nöqtələrinin radiuslarını bilə bilirəm deyə bunları verilən kimi yazıram. Sonra üçünü birləşdirən düsturu yazıram. Hansıdır? A bərabərdir, omega kvadratı R, düzdür. Omeqalar hamısı üçün eynidir. Bütün nöqtələr üçün eynidir. Aldım ki, A, R-lə düz mütənasibasıdır. Deməli, radiuslar arasında hansı münasibət doğrudursa, A, yəni təcrübələr arasında da həmin münasibət doğru olmuş olur. İndi radius arasındakı münasibətə baxaq. Bir nöqtəsi ilə iki nöqtəsinin radiusu bir-birinə bərabərdir, düzdür. Çevrənin mərkəzindən verilən nöqtəyə qədər olan məsafələr hər ikisinə bərabərdir. Deməli, L1 bərabərdir, L2 yaza bilirəm. İndi L3 ilə müqayisə eləməliyik. Bir nöqtəsinin radiusu böyükdür, yoxsa üç nöqtəsinin radiusu böyükdür, üçün radiusu daha böyükdür, düzdür. Ona görə, yəni birin radiusu daha kiçikdir. Bu şəkildə yaza bilirəm. İndi radiuslar arasında hansı münasibət doğrudursa, A-lar arasında da həmin münasibət doğrudur demişdim. Ona görə A-lar üçün də eyni şey yaza bilirəm. A1 bərabərdir, A2 kiçikdir, A3. A1, A2-yə bərabərdir, kiçikdir, A3-də. A1-dir. 5-də də bu şəkildə işləyirik. Keçək 6-7-ci suallara. 6-cı sual. 6-cı sualda bizə eyni disk üstündəki nöqtələr verilib. Xətti A və B nöqtələrindən xətti sürətləri arasındakı münasibəti soruşur.
Mərhaba, mən eyni diskursundakı növdə gördüm. Omegaları bərabərdir. Omeqanı verilən kimi yaza bilərəm. Xətti sürətləri soruşur, bunu yaza bilərəm. Bax, məsafələr də verilib. OA, OB məsafələri. Bunlar nədir? Radiuslar da düzdür. Radiusu da yaza bilərəm. Bu üçünü birləşdirən düsturu yaza bilərəm. Hansı düsturdur? V bərabərdir. Omega vurulsun R. Düzdür. Üçünü birləşdirən düsturum budur. Deməli, məsələ onun üstündə qurulur. Bir dəfə A üçün, bir dəfə də B üçün yazıb nisbətlərini də ayrı-ayrı tapa bilərəm və ya daha qısa üsuldan istifadə edə bilərəm. O da budur ki, bütün nöqtələr üçün, bax, A, B nöqtəsi üçün, hər iki nöqtə üçün nədə? Omeqalar bərabərdir, düzdür. Burada nə alıram? V, R ilə düz mütənasibasıdır. Bizdən V, A-nın V, B-yə nisbətini soruşurdu. V, A-nın V, B-yə nisbəti bərabərdir. R ilə düz mütənasibasıdırsa, R, A-nın E, B-yə nisbəti götürür. Bərabərdir. İndi A-nın, O, A-nın, bir də O, B-nin hər ikisinin məsafəsini tapmaq üçün bizdə şərtdə bu cür bir məlumat verir. Mən buradan O, A, 2, O, B taparam da düzdür. O, A bərabərdir 2, O, B-yə. Yəni, bax, bura bir E-dirsəm, burada bir E-dirsəm, buradakı yəndə ödəmiş olur da düzdür. O, A, 2, O, B-yə bərabər olmuş olur. Sövb, gətirib yerinə yazıram. A nöqtəsinin radiusu nəyə bərabər olur? Bax, A nöqtəsinin radiusu 2 E-də düzdür. A, ona görə R A-nın yerinə 2 R yazıram. R B-nin yerinə nə yazıram? B nöqtəsinin radiusuna baxın. Sadəcə R-ə bərabərdir. Bu da R-ə bərabərdirsə, ixtisar etdi. Cavab qalır 2 Y bənd. Keçək 7-ci sual. 7 və 8. Hansı deyim? Deməli, bizə bu cür bir eyni diskusundakı nöqtələr verilib. AB nöqtələrin mərkəzləşmə təcrilərini müqayisə edirik. Təcrilərini müqayisə edilməyimiz üçün verib. Eyni disk üstündə nöqtə olduğu üçün omeqaları bərabər götürə bilərəm. Bir də OA, OB məsafələrini bilə bilərəm də düzdür. Çünki bu məlumat verilib. Bunu da radius olaraq qəbul edə bilirəm. İndi bu üçünü birləşdirən düstur hansıdır? A bərabərdir, omeqa kvadratı R. İndi AA-nın AB-yə nisbətini istəyir. Omeqalar hər ikisi üçün eynidir. A nöqtəsi üçün də, B nöqtəsi üçün də omeqalar eynidir. Çünki niyə eyni disk üstündə fırlanan nöqtələr olduğuna görə. İndi AA-nın AB-yə nisbətini tapmaq üçün R ilə düz mütənasibası deyə R A-nın R B-yə nisbəti yazıram. Bərabərdir. Yerini qoyub hesablayaq. Bax, O A-nı O A-nın O B-yə nisbətini 2 verir. Mən buradan alıram ki, O A 2 O B-yə bərabər. Düzdür. Tənasibin qaydasına görə. O A 2 O B-yə bərabər. İndi baxaq, bax, burada R-dirsən. Burada R-dirsən. Bu məsafə A-nın radiusu 2 R olmuş olur da düzdür. R A-nın yerinə 2 R yazıram. 2 R. R B-nin yerinə də R. Bunlar ixtisar etdi, cavab qalır 2. Yəni C bənd. Keçik 8-ə, yenə eyni disk üstündəki nöqtələr verilir. Bu dəfə periodların nisbətini soruşur. Bax, biz eyni disk üstündəki nöqtələr üçün nəyi bilirik? Omeqalar, T-lər, N-lər bərabər düzdür. Yəni T-A, T-A. T-B-yə bərabərdir. Onda T-A-nın T-B-yə nisbəti bizə 1 vermiş olur. Cavab olur D variantı. Keçək 8-ə. 9-a da olursun. 9 dənə. 9. Yenə eyni disk üstündəki nöqtələr verilir. Bizə deyir fırlama tezliklərinin nisbətini tam. Bax, yuxarıdakı məsələdə də dedim. Eyni disk üstündəki nöqtə gördüksə, omega, T və N-lərini bərabər götürür. Yəni, N-A, N-B-yə bərabər olmuş olur. N-A, N-B-yə bərabərdirsə, nisbəti 1-ə bərabər olur. Yəni, G-bənd. 10. Qarşıda ötürmə verilir. A nöqtəsində fırlama tezliyi 4 saniyədir. Saniyə üstü mənfi 1-dir deyil. Bax, bura uyğun. N-A, 4 saniyədir. Saniyə üstü mənfi 1-dir. B nöqtəsində fırlama tezliyini hesabla. N-B, son. Qarşıda ötürmə gördüksə, necə ki, üstəki məsələdə nəyini yedik? Eyni üstündəki nöqtələr görürdük. Görən kimdə onun qaydasını yazırıq. Eyni şey qarşıda ötürmə üçün deyirik. Qarşıda ötürmə gördüksə, yazırıq V-lərini bərabər. V-A bərabər V-B. Eyni bax, mən qarşıda ötürmədə V-lərini bilirəm. N-lərini müqayisə eləməyimiz istəyir. Bir də radiusları verilir ayrı-ayrı. Bu üçünü birləşdirən düstur hansıdır? V bərabərdir. 2, pi, r, e. Bu düsturdan istifadə edəcəm, bax. 2-lər hər ikisi üçün eynidir, düzdür. Pi-lər də hər ikisi üçün eynidir. Bir də mənə nə soruşurdu? Hə, tezliklərini müqayisə eləməyimizdir. Qoy buradan tezlikləri tapam, o cür daha rahat olsun.
Deməli, V bərabərdir 2 pi r n. Buradan tezliyi tapın. N bərabərdir V bölünsün 2 pi r. 2-lər eyni, pi-lər eyni. Sabit rəqəmdə niyə fərqli olsun ki? V-lər də eyni, düzdür. V, A da V-B-yə bərabərdir. Bunun qarşı ötürmənin şərtindən bilirəm. Aldım ki, N, R-lə tərs mütənasibasıdır. Yəni, N, A-nın N, B-yə nisbəti tərs mütənasibası olduğuna görə, R, B-nin R, A-ya nisbətinə bərabər olur. O da bərabərdir. B-nin radiusu verilib 2, R. A-nın radiusu verilib R. Bərabərdir 2. Məndən soruşurdu, B nöqtəsindən fırlama tezliyi. Buradan N, B-ni tapsan, bərabərdir N, A bölünsün 2, o da bərabər 4 böl 2-dən 2 almış olur. Cavab deyil. Keçik 11-12-ci suallara. 11-ci sualda qarşıda ötürmə verilir. Bizdən fırlama nöqtəsi, A nöqtəsi fırlama nöqtəsi, A fırlama nöqtəsinin tezliyinizdir. Keçik 11-ci suala. 11-ci sualda bizə qarşıda ötürmə verilir. B nöqtəsinin fırlama tezliyini 4 saniyə verir. N, B bərabərdir 4 saniyə üstü mənfi 1-dir. A nöqtəsinin fırlama tezliyini soruşur. N, A, sual. Deməli, bax, qarşıda ötürmə gördümsə, nə yazıq? V-lər bərabər. V, A, V, B-yə bərabər. Düzdür. İndi bax, mənim məsələnin şərtində nələr verdim? V-lərin bərabər olduğunu qarşıda ötürmə şərtindən bilirəm. Radiuslar verilib, bir də N-lər verilib, düzdür. Bu üçünü birləşdirən üstü hansıdır? V bərabərdir 2, pi, r, e. Bizdən tezlikləri soruşurdu, ya buradan tezliyi tapıram. N bərabərdir, V bölünsün 2, pi, r. İndi bax, 2-lər hər iki nöqtə üçün N sabitdir, dəyişməz. Pi sabit bir rəqəmdir, dəyişməz. V-lər də bərabərdir, qarşı ötürmə olduğuna görə. Buradan aldım ki, N, R-lə tərs mütənasibası. Yəni, N, A-nın N, B-yə nisbəti. R, B-nin R, A-ya nisbətinə bərabərdir. Tərs mütənasibası olduğuna görə bərabərdir. İndi R, B-nin radiusu nə qədərdir? Bax, 2-yə düzdür. Və də elə yerinə qoyum, bu cür hesablayım. Deməli, bax, N, A-nı bilmək. N, A-nın N, B nədir? 4. 4-ə nisbəti bərabərdir. R, B, 2, R. R, A, R. R-ə nisbəti. Bunlar ixtisar etsə, buradan alınır 2-yi. Buradan da N, A-nı tapsaq, 8-ə bərabər olmuş olur. Yəni, A variantı. 11-də A variantı doğru cavab olur. Keçir 12-yə. N disk üstündəki nöqtələr verir. Bizə deyir ki, A və B nöqtələr üçün hansı münasibət doğrudur? Deməli, təcrübələri müqayisə eləməyimiz istəyir. Tezlik, bir də sürət. Ən rahatı tezlik, hələ ki, tezlikdən başlayaq. Bax, N disk üstündəki nöqtələr, omegalar, N-ləri və T-ləri eynidir, düzdür. Eyni. Deməli, N, A, N, B-yə bərabərdir, 2 düzdür. Sonra sürətlərini bir də təcrübələri müqayisə eləməyimiz istəyir. Sürətlərindən başlayaq. Sürəti nə cür müqayisə edə bilərəm? Bax, sürət soruşulandı, düzdür. Radiuslarımı bilirəm. Bir də omeqanı götürüm. Omeqanı bilirəm. V bərabərdir. Omeqa funksiyonun R düsturuna istifadə edəsəm. Omeqaları bərabər. Hansının radiusu böyükdürsə, onun sürəti də böyük olmuş olur da, düzdür. Yəni, hal-hazırda, ümumiyyətlə, bir-birindən fərqlənir də böyük kiçikliyi var. Yəni, V, A, V, V-yə heç vaxt bərabər ola bilməz. Konkret böyük kiçikliyini bilmək üçün radiusları müqayisə edə bilərik. R, A, hal-hazır ki, vəziyyət var. A-nın radiusları da bura, B-nin radiusları da bura. R, A, R, B-dən böyük olduğuna görə V, A da V, B-dən böyük olmuş olur. Yəni, 3 də doğru olmur. Keçdik A-ları müqayisə eləməyə. A bərabərdir V kvadrat bölünsün R düsturundan istifadə, daha doğrusu, omeqalar bilirəm. A bərabərdir, omega kvadrat R düsturuna istifadə eləsək. Omegalar hər iki nöqtə üçün eynidir. A ilə R müqayisə eləyərəm, düzdür. Yəni, radius harada böyükdürsə, A da orada böyükdür. R harada maksimumdursa, A da orada maksimumdur. Baxaq, bax, bayaq müqayisə eləyəndə nə dedik? R, A, R, B-dən böyükdür, düzdür. Bax, burada da yazmışıq, R, A, R, B-dən böyükdür. Deməli, A, A da A, B-dən böyükdür. A, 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 B-dən böyükdür. Birdə də düzgün cavab edir. Deməli, cavab 1 və 2, B və. Keçək 13-cü suala. 13-cü sualda bizə 1-2-3 nöqtələrin eyni zaman müddətini yətdir ki, dövrlərinin sayı arasında hansı münasibətin doğru olduğunu soruşulur. Bax, hələ ki, eyni disk üstündəki nöqtələr bir düzdür. Bunu görən kimi, ağlımıza nə gəlir? Omegalar, N, T və böyük N-lər bərabər. Və böyük N-lər də bərabər də düzdür. Bu nədir? Dövrlərin sayı. Yəni, dövrlərin sayı N1 bərabərdir N2. İndi 2-nin 3-ü müqayisə eləməliyəm. 2-nin 3-ü görən kimi, ağla nə gəlir? Qarşıda ötürmək düzdür. Bu, ortada heç fikirlər, bura yox.
Qarşıda oturmən isə V-lər bərabərdir. V2 bərabərdir V3-ə. V3-ə. İndi dövrlərin sayını müqayisə eləməliyəm. Bax, V-lər var. Dövrlərin sayını müqayisə eləməliyəm. Bir də radiuslarını bilə bilərəm. Bu üçünü birləşdirən düstur hansıdır? V bərabərdir. 2, pi, r, n bölünsün t. İndi n-ləri müqayisə eləməliyəm. Ondan ötürü buradan n-i tapıram. N bərabərdir. V vurulsun t-yə bölünsün. 2, pi, r. Və hər ikisi üçün v-lər n-dir. Eyni zaman müddətindəkdirdiyinə görə t-lər deyil. 2-lər, pi-lər sabit olduğuna görə n. Buradan aldım ki, n, r-lə tərs mütənasibasıdır. Yəni, radiusu böyük olanın n-i kiçikdir. Radiusları müqayisə edəsə, bax, 3-lə 2 növbəsindən radiusunu müqayisə edək. Nədir? Deməli, r-2 böyükdür, r-3-dən. Bunların n-ləri tərs mütənasibasıdır olduğuna görə, n-2 kiçikdir, n-3 olacaq. Yəni, n-2 kiçikdir, n-3-ü də buradan aldım. n-1-də n-2-yə bərabər idi. Bunları birləşdirsəm, kiçikdir, n-3. Bu şəkildə alıram. O da B-bəndir. Keçik 14-də. Bizə bizə bu şəkildə verdi. Bizə deyir, n-2 diz qarşıda ötürmə vasitəsində fırlanır. Bir nöqtəsinin dövrətmə tezliyi n-dir. Bunun dövrətmə tezliyi n-dir. Üç nöqtəsinin dövrətmə tezliyi nəyə bərabərdir? Tamam. R1-i R3-ə bərabər verib. Buralar R-dir. Burada R-dir. Burada R-dir. R2, 2 R-dir. Buradan bura qədər də 2 R-dir. Okay. Deyir ki, 3 nöqtəsinin dövrətmə tezliyi nəyə bərabərdir? Bax, 1 nöqtəsinin dövrətmə tezliyi verilib, düzdür, N. 2 nöqtəsinin dövrətmə tezliyində onda N qəbul edə bilərəm də, düzdür. N2 də bərabərdir N-ə. Çünki bunlar eyni disk üstündəki nöqtələrdir. Onlarda nələr? Omeqalar, T-lər, N-lər, bir də böyük N-lər bərabər olurdu. Tezlikləri bərabərdir. Ona görə buranın tezliyi, bir nöqtəsinin tezliyi N verildiyinə görə, iki nöqtəsinin tezliyini N qəbul edə bilirəm. İndi keçdim 2 ilə 3-ə. 2 ilə 3 üçün nə yaza bilirəm? Qarşı ötürmədə, deməli, bunların nəyi bərabərdir? Sürətləri bərabərdir. Yaza bilirəm V2 bərabərdir V3-ə. İndi V-lər var. Bax, burada yazın. V-lər var, R-lər var, R-lər verdim. N-ləri müqayisə eləməyimizdir. Bunların üçün birləşdirən düstur hansıdır? V bərabərdir 2, pi, r, n. Tezliyi tapmağımızı istəyir deyə, buradan tezliyi tapın. N bərabərdir, v bölünsün, 2, pi, r. İndi bax, 2 ilə 3 nöqtəsini müqayisə edirəm. V-ləri bərabər, 2-lər, pi-lər sabit olduğuna görə bərabər. Aldım ki, n, r ilə tərs mütənasibasıdır. Yəni, radiusu böyük olanın n-i kiçik olur. Və ya bu şəkildə də yaza bilərik. Əgər yazılı şəkildə yazmaq istəyirsiniz də. Deməli, n, A-nın, daha doğrusu N, 2-nin N 3-ə nisbəti bərabərdir. R 3-ün R 2-yə nisbəti bərabərdir. 3 nöqtəsinin radiusu nədir? R. 2 nöqtəsinin radiusu nədir? 2 R. R-lər ixtisar etsə, burada qalır 2-də 1. Deməli, bizdə nə istəyirdi? 3 nöqtəsinin dövrətmə tezliyi nəyə bərabər olduğunu soruşurdu. Deməli, 3 nöqtəsinin dövrətmə tezliyi də buradan N3-ü tapsaq, çarpaz vurdum. Bax, buradan alındı ki, N2-nin N3-ə nisbəti 2-də 1-dir. Buradan N3-ü tapsam, tənasubun qaydasına görə 2 N2-yə bərabər olur. N2-nin də N olduğunu yazmışdım, ona görə 2 N-ə bərabər olmuş olur. G variantı alırıq. Keçək 15-ə. 15-də deyir ki, 2 disk qarşıda turma vasitəsilə fırladılır. Bizə bizə bu dəfə period verir. Məli, iki disk qarşıda oturma vasitəsilə fırladılır. Bir nöqtəsinin dövrətmə periodu T-dir. T1, T-yə bərabərdir. Üç nöqtəsinin dövrətmə periodu nəyə bərabər olduğunu soruşur. Bir də radiuslar verir. R1 ilə R3 elə bərabərdir. Burada R, burada R. R2-də radiusu 2-dir. Tamam. Deməli, periodları müqayisə edir. Hansı nöqtənin 3, daha doğrusu 3 nöqtəsinin periodunu tapdırır. Deməli, mən nəyi yaza bilərəm? Bax, verilən kiçikdən böyüyə doğru yazmağa başlayıram. Deməli, 1 nöqtəsinin periodunu verir. 1 nöqtəsinin periodu T-dir. Onda 2 nöqtəsinin də periodu T-dir deyə bilərəm də, düzdür. T2 də T-yə bərabərdir. Çünki bunlar eyni disk üstündəki nöqtələrdə, T-lər bərabər olur.
Buran T'si T isə, buran da periodu T'ye bərabər almış olur. Keçdim 2 ilə 3 nöqtəsini. Bax, qarşı götürmə görən kimi V2 bərabər V3 yazıram. Sonra periodlarla əlaqəli düsturu yazıram. V-ni periodla əlaqəli düsturu. Çünki periodları müqayisə eləməyimiz istəyir də. Hansısa V bərabərdir 2 pi R bölünsün T. Burada T-ni tapsam. 2 pi R bölünsün V alır. Bax, 2-lər eyni, sabit, pi-lər sabit. 2 ilə 3 nöqtəsi üçün V-lər də bərabərdir. Bax, burada da yazmışım. Alıq ki, T, R-lə düzgün münasibəsidir. Deməli, T üçün T2-yə nisbəti, R-lə düzgün münasibəsidir olduğuna görə, R üçün R2-yə nisbətinə bərabər. O da bərabərdir. Deməli, R3 daha doğrusu bir şəkildədir. Bizə nəyin 3 nöqtəsinin dövlətinin periodunu soruşurdu, yəni bunu. Buradan T3-ü tapsam, bərabərdir. T2 vur R3 bölünsün R2 düzdür. Bu tənəssüs qaydasına görə bərabərdir. T2 nəyə bərabərdir? 2 nöqtəsinin T-si T-yə bərabərdir. Vurulsun R nöqtəsinin 3 nöqtəsinin radiusu R. 2 nöqtəsinin radiusu da 2. Bunlar ixtisar etsə T bölü 2 almış olur. T bölü 2 Cavier variant bu şəkildə. Keçək 16-ya. Nasıl deyim? 16. Disklərin mərkəzinə keçən ox ətrafında fırlanan 1, 2, 3 nöqtələrin xətti sürətləri arasında hansı münasibət doğrudur? Və xətti sürətləri arasında münasibət soruşur. Ən bəsit hansının xətti sürətini müqayisə edə bilirəm? Bax, qarşı ötürmə ilə hansı birləşibsə onun düzdür. 2 ilə 3 birləşir. Deməli, V2, V3-ə bərabərdir yaza bilirəm, hələ ki, ən rahatından. Bunu yazdıq. İndi 1 ilə 2 nöqtəsini müqayisə eləməliyəm. Bax, bunların V-lərini müqayisə eləməliyəm. Radiuslarını müqayisə edə bilirəm. Bu, kiçikdir, 2 nöqtəsinin radiusu böyükdür deyə. Bir də eyni disk üstündəki nöqtələrdə omegalar, n-lər, t-lər bərabər düz. Onlardan birini götürmək. Mən omeganı götürdüm. İndi bu üçünü birləşdirən düzdür. V bərabərdir, omega vurulsun, r. İndi bu omegalar eynidir. V ilə r düz münasibəsidir. Yəni, r-lər üçün hansı münasibət doğrudursa, v-lər üçün də həmin münasibət doğrudur. Hal-hazırda r2, r1-dən böyükdür düzdür. R2 böyükdür, r1 yazdır. Deməli, V2 də böyükdür, V1-dir. V2 də böyük, V1. Bax, bu nəticəni aldım. İndi gətirib burada birləşdirəm. V2, V3-ə bərabər idi, düzdür. V2 də V1-dən böyükdür. Onu da bu şəkildə birləşdirə bilirəm. V2, V3-ə bərabər, V1, B variant. Bu şəkildə keçək 17-yə. Deməli, 17-də bizə deyir ki, sürüşməsi deyilənən diskeyin mərkəzinin O nöqtəsinin yeri nəzərən sürəti V-yə bərabərdir. A və B nöqtələrinin yeri nəzərən sürətləri nəyə bərabərdir? Deməli, V-nin, daha doğrusu O nöqtəsinin sürəti V-dir. Mən hələ ki, B-ni tapa bilərəm də düzdür. Bax, V-O bərabərdir. Yazıram 2, daha doğrusu, bu nöqtələr, eyni disk üstündəki nöqtələrdir, düzdür. Yəni, hamısı üçün omegalar bərabərdir. Onda omegalar V-lərdən söhbət gedir, V-lər, bir də R radiuslarını müqayisə edə bilərəm. Bunlardan üçünü birləşdirən düsturu yazdım. V bərabərdir, omega vurulsun, R. İndi bu düsturu bir dəfə O nöqtəsi üçün yazıram, bir dəfə də B nöqtəsi üçün yazıram. Bizə deyilir O, hələ ki, O nöqtəsi üçün yazdım. V, O bərabərdir. Omega vurulsun, hamısının omegası eynidir olsun. Radiusları fərqlidir sadəcə. Burada R deyəm, burada R deyəm. Omega vurulsun, R, O, düzdür. V nöqtəsinin, daha doğrusu O nöqtəsinin V-sini tapmaq istəyirəmsə, burada O nöqtəsinin radiusunu yazmaq. Bərabərdir. Omega vurulsun, O nöqtəsindən yerə nəzərən sürət deyir, bax, nədir? Yerə qədər olan radius. Yazdım, R. Bərabərdir. Bizə deyir ki, V-yə bərabər. Bunun şərtdə V verir. Deməli, omega R V-yə bərabər. İndi B nöqtəsi üçün yazaq eyni şey. V, V bərabərdir. Omega vurulsun, R, B. Bərabər. Omega yenə hamısı üçün eynidir deyə omeganı fərqləndirmirəm. Omega şəklində yazıram. R, B. B nöqtəsinin radiusu nə qədərdir? Bax, yerə qədər olan məsafəsi 2 R düzdür. Bu yerini 2 R yazdım. Bərabər. 2 omega R. Və omega R-ə burada V demişik, düzdür. Burada omega R-in yerinə gətirib V yazsam, 2 V almış oluram. Yəni, B nöqtəsinin sürəti üçün 2 V aldım. İndi A nöqtəsinin sürəti lazımdır. A nöqtəsinin yerə nəzərən sürəti 0 olur. Çünki sürüşməsiz yerlənmək görməkdir ki, bu çevrə bu istiqamətdə beləsini sürüşdürülür. Sadəcə bu istiqamətdə hərəkət elətdirilir.
O halda A nöqtəsinin yerə nəzərən sürəti olmazsa düzdür. Çünki o A nöqtəsi həmişə yerə yapışır, oradan hərəkət eləmir. Hərəkət yoxsa sürət yox. Deməli, VB 2, V-yə bərabərdir, VA 0-a. Cavab deyilməndir. VB 2, V-yə bərabərdir, aha, VA 0-a bərabərdir, cavab deyilməndir. 17 bu şəkildə. Keçək 18-ə. Deməli, bizə yenə sürüşmə istəyirlənən diskin B nöqtəsinin yerə nəzərə sürəti V-yə bərabər olduğu verilir. Diskin O və A nöqtələrinin yerə nəzərə sürətləri nəyə bərabər olduğunu soruşur. Bax, sürüşməsiz diyirlənmək nədir? Sürüşməyə məruz qalmadan diyirlənmək, sürüşməsiz diyirlənməkdir. Sürüşməsiz diyirlənmək də bilməkdir ki, bu çevrə buradaydı, sadəcə beləsinə hərəkət elətdirilir. Yəni, beləsinə fırlanmış. Sürüşməsiz diyirlənmək bu deməkdir, beləsinə hərəkət elətdirilir. O halda A nöqtəsi həmişə elə A yerin səthində qalır da düzdür, A nöqtələri həmişə bu nöqtədə qalır. Yəni, hərəkət eləmir. Hərəkət yoxdursa, sürəti sıfıra bərabər olmuş olur. Ona görə VA-nı 0 qəbul edirik. VA 0. Keçək O nöqtəsinin sürətini soruşurdu. Bunun üçün bizə B nöqtəsinin sürəti verir. V-nin düsturunu bir dəfə B nöqtəsi üçün yazıram, bir dəfə də O nöqtəsi üçün yazıram. Oradan əlaqələndirməni görəsiniz. Deməli, B nöqtəsinin sürətini yazaq. Bərabərdir. Eyni disk üstündəki nöqtələrdir, düzdür. Ona görə omeqaları bərabərdir. Omeqa, T, N, bunlar bərabərdir. Hansısa birini götürə bilərsiniz. Və sadəcə omeqanı götürə. Deməli, omeqaları bərabər. Bir də radiuslarını müqayisə edə bilərim. Bir də deyil. Bu üçünü birləşdirən düsturdan istifadə edəcəm. Yəni, VB bərabərdir. Omeqa vurulsun, L, B. Bərabərdir. Omeqalar eyni, fərqləndirmirəm. L-ləri fərqləndirdim, L, B. B nöqtəsinin yerə qədər radiusuna qədər R, R düzdür, 2 R, B-nin yerinə 2 R yazıram. Bunu 2 omega R olaraq saxlayıram. Çünki, yox, 2 omega R bunu şərtlə bizə verib V olduğunu. 2 omega R bərabərdir V. Bunu aldım. Bizdən O nöqtəsinin sürətini soruşurdu. Bir dəfə də O nöqtəsi üçün yazın. Bərabərdir. Omega vurulsun R, O. Bərabərdir. Və omeqaları yenə fərqləndirmirəm. R, O nə qədərdir? Bax, yerə qədər məsafə R. Bərabər. 2 omeqa R, V-yə bərabərsə, omeqa R də V bölüsünün 2-yə bərabər olur. Düzdür. Deməli, V, A 0-dır. V, O, V bölüsünün 2-dir. Hansı bəndədədir? Deyibəndirlər. Bax, bu şəkildə həll edə bilirsiniz. Keçək 19-a. Qarşıdan əlaqələndirilmiş disklər üzərindəki 1, 2, 3 nöqtələrinin dövrətin tesisləri hansı nöqtənin doğru olduğunu soruşur. Hələ ki, rahatından başlayaq. Bax, 1 və 2 çevrəsi nədir? Eyni disk üstündəki nöqtələr də düzdür. Daha doğrusu, 1 və 2 nöqtəsi eyni disk üstündə fırlanan nöqtələrdir. Eyni disk üstündə fırlanan nöqtələrdə n-lər bərabər olur. N1, N2-yə bərabər. Hələ ki, bunu yazın. Keçimin 2 ilə 3-ü müqayisə edə bilərəm, düzdür. Bax, bu ortanı sil. Nəzərə alma, ora yoxdur. Bu 2 ilə 3-ü nə görürsən velosipedlə gələk, yəni qarşı ötürmə düzdür. Qarşı ötürmə gördüksə, V2 bərabərdir, V3 yazmalıyıq. N-ləri müqayisə eləməyimiz istəyir. Ona görə V-ni N-lə əlaqəli düsturunu yazırıq. O da hansıdır? V bərabərdir. 2, pi, R, N. Bizdə N-ləri müqayisə elədiyir deyə, buradan N-i tapın. N bərabərdir, V bölünsün 2, pi, R. İndi bax, V2, V3-ə bərabər. 2-lər bərabər, pi-lər bərabər, bunlar sahib. Aldım ki, n, r-lə tərs mütənası basılıdır. Yəni, radiusu böyük olanın n-i kiçikdir. Bax, radiuslarını müqayisə edək. R-2, r-3-dən böyükdür də düzdür. Bax, aydın şəkildə görə bilirik də, bunun radiusu, bunun radiusundan daha böyükdür. Deməli, n-lər tərs asılı olduğuna görə, n-2 kiçik olacaq, n-3-də. N-2 kiçikdir, n-3-də. Yəni, bu şəkildə yaza bilirik. N1, N2-yə bərabərdir, kiçikdir N3-də. N1-dir, aha, A bərabərdir. Bu da bu şəkildir. Keçək 20-yə. Onu siləyəm. Deməli, qarşıdan əlaqələndirilmiş 1, 2, 3 nöqtələrinin dövrətin periodlar arasındakı münasibət soruşur. Deməli, bax, period hardan rahat tapa bilərəm? 1 və 2 nöqtəsinə rahatlıqla müqayisə edə bilərəm də düzdür. Çünki bunlar eyni disk üstündə fırlanan nöqtələrdir. Eyni disk üstündəki nöqtələrdə T-lər bərabərdir. T1, T2-yə bərabərdir. İndi
2 ilə 3-ü müqayisə edə bilərəm. Bax, ortanı nəzərə al, bu ilə işimiz bitdi. 2 ilə 3-ü, bax, ümumi sistem kimi baxanda nə görürəm, qarşıda ötürməli düzdür. Deməli, V2, V3-ə bərabərdir, qarşıda ötürmənin qaydasına görə. İndi periodları müqayisə eləməyimiz istədiyinə görə, V-nin periodla əlaqəli düsturunu yazıram. V bərabərdir, 2, pi, L bölünsün, T. Burada periodu tapıram, T bərabərdir, 2, pi, L bölünsün, V. İndi hər ikisi üçün, 2 və 3 nütfələr üçün, V-lər bərabər, 2-lər, pi-lər bərabər. Alın ki, T, R-dən düz mütənasibasıdır. Yəni, radiuslar da böyüksə, T də orada böyükdür. Bu radiusları müqayisə edəndə nə gördük? 2-nin radiusu, 1-in radiusundan daha böyükdür da. L-2 böyükdür, L-1. T-lər də düz mütənasibasıdır, olduğuna görə eyni qayda olar üçün də keçərlidir. T-2 də böyükdür, T-1. Bax, bunu da buradan aldım, gətirib burayla birləşdirdim. Deməli, bax, T1, T2-yə bərabər idi. T2 də böyükdür, T1. Deməli, cavabımız bu şəkildə olmalıdır. T1, T2-yə bərabərdir, böyükdür, T1-də. T1, T2-yə bərabər, böyük, T1. T3. Burada da bu şəkildə olmalıdır. 3, 3. Deməli, onda A-dan yazılır. 25. Keçdik 21-ə. Qarşıda ötürmə ilə fırladılan disk üzərindəki 1, 2, 3 nütfələrin bucaq sürətləri arasındakı münasibəti soruşur. Bucaq sürətlərini rahatlıqla bunları müqayisə edə bilərəm, düzdür. Çünki eyni disk üstündə fırlanan nöqtələrdir. Eyni disk üstündəki nöqtələrdə omeqalar bərabər olur. Omeqa 1 bərabərdir. Omeqa 2 yaza bilərəm. İndi buranı nəzərə alın. Buranın işimiz bir. Keçirəm 2 ilə 3-ə. 2 ilə 3 mənə nəyi xatırladır? Bunu gördüyümüzü nə yazıram? Qarşı ötürmənin qaydasını. Yəni, V-ləri bərabərdir. V2 bərabərdir, V3-ə. İndi bax, V-nin omeqanı soruşduğuna görə omeqa ilə əlaqəli düsturunu yazır. Bir də orada radius olmalıdır, düzdür. Bax, bunlar radiusu burada müqayisə edə bilər, bildiyimə görə. Deməli, V olmalıdır, omeqa olmalıdır, radius olmalıdır. Bunların üçünün olduğu düstur hansıdır? V bərabərdir, omeqa vurulsun, L. Mənim omeqaları müqayisə eləməyimiz istəyir deyə, omeqaları tapım, V bölünsün, L. 2 ilə 3 nöqtəsini müqayisə edirəm də düzdür. 2 ilə 3 nöqtəsinin sürətləri bərabərdir. Çünki qarşıda ötürmədir. Aldım ki, omeqa R ilə tərs mütənasibasıdır. İndi R-ləri müqayisə edeyim. Omeqalar R ilə tərs olmuş olur da. 2 nöqtəsinin radiusu 3-dən böyükdür də düzdür. R2 böyükdür, R3 yaza bilərəm. Keçdim omeqalara. Omeqalar tərs mütənasibdir deyə. Omeqa 2 kiçikdir, omeqa 3 yazmalıyım. Və bu aldığımı gətirib yuxarıda birləşdirirəm. Buyurun. Buranı sileyim. Bu ilə birləşdirsəm, omeqa 2, kiçikdir, omeqa 3. Bax, cavabı bu şəkildə almış olur. Yəni, C bəndəyir. Keçdik 22. Buranı sileyim. Qarşısına əlaqələndirdik. Radiusu 10 cm olan ikinci diskin tezliyi 2 saniyəsi mənfi 1-dir. A nöqtəsinin B nöqtəsinin nəzəri sürətini hesabladık. Deməli, bax, bizə radiusu 10 cm olan ikinci diskdir. Buranın radiusu 10 cm-dir. Amma cavablar bax, həm metrindən verilib deyə çevirməliyik, həm də ümumiyyətlə cm verilibsə, biz onun əsifatlərini ifadə edib metrə çevirməliyik. Yəni, 10 cm-in yerinə 0,1 metr yazmalıyıq. Bax, bura 0,1 metr. Tezliyində 2 saniyə üstü mənfi 1 verir. Yəni, N, B bərabərdir 2 saniyə üstü mənfi 1. İndi sürətlərini müqayisə edir. Bax, sürəti haradan hesablaya bilərəm? Bax, N verilib, radius verilib, N verilib, buradan yazıb. N verilib, radius verilib, sürətlərini müqayisə eləməyimiz istəyir. Deməli, V, B bərabərdir. Bunları birləşdirən üstü. 2, P, E, N bərabərdir. 2 vurulsun, P-ni 3 verib, mörtərsədə. Radiusu 0,1, vurulsun, eni də 2-li. O da bərabərdir, 2 vur 3, 6, 12, 1,2. Bax, buradan 1,2 alıram. Deməli, VB-nin sürəti 1,2-miş. İndi bu qarşıda ötürmə olduğuna görə, B nöqtəsinin sürəti 1,2-disə, A nöqtəsinin də sürəti 1,2 olmalıdır. Çünki VA, VB-yə bərabərdir, qarşıda ötürmə şərtinə görə. İndi, baxım ki, məndə nəyəsə olur? Təkcə B-nin ya da A-nın sürətini soruşmur. A nöqtəsinin, B nöqtəsinin nəzərən sürətini soruşur. V, A, B-ni soruşur. İndi baxın bunların istiqamətinə. Bax, oxu bu tərəfi verib, düzdür. Oxu bu istiqamətdə verib. Bax, ox bunu gəlir, bu istiqamətdə, çevrəyə toxan istiqamətdə burada aşağıya doğru yönəlir, verib.
gəlir, burada da yenə çevrəyə toxunan istiqamətində burada yuxarıya doğru yönəlir və A yuxarı. İndi bu bunlar əks istiqamətdədir, düzdür. Nəzərən sürəti tapanda əks istiqamətdədirsə sürətlər toplayırdıq. VA plus VB, o da bərabərdir. Buranın sürəti 1.2 almışımda düzdür, 1.2, A'nın da sürəti 1.2-dir. Çünki qarşıdakı mədə sürətlər bərabərdir, buradan alırıq. 2.4, yəni cavab B variantidir. 22-də də bu şəkildə. Keçək 23-ə. Qarşıda tutma ilə filoqlandistlər üzərindəki 1-2-3 nöqtələrində məşəl səsbə təcələr modulları sansın nəsbətin doğru olduğunu soruşur. Mənimə başlayaq. 1 ilə 2 nöqtəsi üçün nələri müqayisə edə bilərəm? Omeqaları bərabərdir, düzdür. Omeqalar bərabər. Omeqa 1 bərabərdir, omeqa 2. A-larını müqayisə eləməyimiz istəyir. Bir də 1 ilə 2 nöqtəsinin radiusunu bilə bilərəm. İndi bax, hələ ki, 1 və 2 nöqtəsinə baxır. Bu üçünü birləşdirən düzdür hansıdır? A, omega, R. A bərabərdir, omega kvadratı R düzdür. İndi məndən A-ları müqayisə eləməyimiz istəyir. Bax, omegaları bərabər 1 və 2 nöqtəsində. Radiusları müqayisə eləyirəm. A-lar üçün də həm münasibət doğru olmuş olur. Çünki A ilə R düz mütənasibəsində olduğuna görə. Deməli, bax, R2-nin radiusu haradır? Bura. R1-in radiusu haradır? Bura. Mən nəyi görürəm? Bax, R2-nin radiusu böyükdür R1-in radiusunun. Eğer A ilə düz mütənasibəsindəsə, A2 də böyükdür A1-dən. Bunları hələ ki yazdım, aldım burada. Sonra keçirəm 2 ilə 3 nöqtəsini müqayisə eləməyə. 2 və 3 nöqtəsini müqayisə eləyirəm. Bax, qarşıda oturmədi düzdür. Qarşıda oturmədirsə, sürətləri bərabər. B2 bərabərdir, B3. A-larını müqayisə eləməyimiz istəyir, A olmalıdır. Bir də radiuslarını müqayisə eləyə bilərik, radiuslar olmalıdır. İndi bax, bu üçünün olduğu düzdür hansıdır? A bərabərdir, buradan yazalım, A bərabərdir, V kvadratı bölünsün L. V-lər hər ikisi üçün eynidir, bunu nəzərə almasaq da olar. İndi bax, A ilə R təs mütənasibəsidir, A ilə R təs mütənasibəsidir. Yəni, radiuslar arasında hansı münasibət doğrudursa, A-lar üçün onun tərsi doğru olmuş olur. Və yazalım, R 2 ilə 3-ü müqayisə edirəm. R2 böyükdür, R3-dən düzdür. Və 2 nöqtəsinin radiusu, 3 nöqtəsinin radiusundan böyükdür. L2 böyükdür, L3. A-ları tərs, daha doğrusu bunun əksi olacaq. Çünki tərs mütənasibəsidir. A2 kiçikdir, A3 olacaq. Və bu aldığımı gəlib burada birləşdirir. A2 kiçikdir, A3-dən. A2 kiçikdir, A3-dən. Deməli, yekun cavabım bu şəkildə olur. A3 böyükdür, A2 böyükdür, A1. A. Keçək 24-də. Deməli, bizə deyir, bir cistik sürüşmədən üfüqi səthdə diyirlənir, sürüşmədən diyirlənir, yəni bir şeydə bu şəkildə hərəkət eləndirilir. A, O, B nöqtələrinin yerə nəzərinin aynı sürətləri üçün hansı münasibət doğrudur. Deməli, bax, bunu əvvəlki məsələdə də işləmişdik. A nöqtəsi həmişə yerə bitişik formada hərəkət elədiyinə görə, əslində A nöqtəsi heç vaxt hərəkət eləməmiş olur. Hərəkət yoxdursa da, sürəti sıfıra bərabər olmuş olur. Ona görə B, A bərabərdir, sıfır yazırıq. İndi O ilə B nöqtəsi üçün sürəti tapa bilərəm ama. Çünki onun yerdən müəyyən qədər hündürlükləri var. Bu nöqtələrin sürətləri var. Deməli, sürətləri müqayisə eləmək üçün, bax, V-ləri müqayisə eləməliyəm. Bunların radiuslarını bilə bilərəm. Bir də radiuslarını bilə bilərəm. Bir də eyni disk üstündəki nöqtələrdir deyə omeqalarını bilə bilərəm, düzdür. Omeqaların bərabər olduğunu bilirəm. İndi bunların üçünü birləşdirən üstdür. V bərabər, omeqa vurulsun R. İndi bax, V O-nun VB ilə müqayisəsini bilməliyəm. Ondan ötürü 2 dənə yazaq, bax, hər 2 nöqtə üçün yazaq daha doğrusu. Buranda radius qəbul edirəm, buranda radius qəbul edirəm. O nöqtəsi də buradadır. Deməli, bax, bir dəfə O nöqtəsi üçün yazaq. V O bərabərdir, omega nədir? Omegaları bərabərdir olsun, onu fərqləndirəm. Omega vurulsun, R, elə bunun yerə qədər olan məsafəsi R-dir deyə, radiusun yerinə elə R yazıram. Buna deyim V. Keçin B nöqtəsi üçün yazın. V, B bərabərdir. Yenə omeqaları fərqləndirmirəm. Eyni disk üstündəki nöqtələr olduğuna görə fərqləndirmirəm. Yenə omeqanın yerinə omeqa, R, B-nin yerinə, bu dəfə 2 el yazdım. Bax, R, R, 2 el. O da bərabərdir. Omeqa, R, V isə 2 omeqa, R-də 2 V olmuş olur da, düzdür. Bax, buradan nə aldım?
VB 2VO'ya bərabərdir. VA'mız da 0 idi. Deməli, VA 0-dır. VB-də 2VO'ya bərabərdir. Cavab D variantı. Keçək 25-ə. Deməli, 25 transistorim. Çevrə üzrə bərabər sürət hərəkət edən maddi nöqtənin dövrət periodu 4 saniyədir. T-ni 4 saniyə verir. A nöqtəsinin A vəziyyətini keçəndən sonra, A burada, A vəziyyətini keçəndən sonra 7-ci saniyə sonunda maddi nöqtənin sürət və təcilinin istiqamətini müəyyən edir. Və birinci baxaq ki, sürət və təcil hansı nöqtədə hara yönəlirdi? Və tutaq ki, bu nöqtə verir. İstiqamətini də bu şəkildə fırlanan verir. Bunu təkrarlayaq. Sürət və təcil istiqamətini necə tapırdıq? Sürəti tapmaq üçün qələmi tuturduq, bu istiqamətə hərəkət elətdirirdik. Hansı nöqtə deyirsə, o nöqtədə bir dənə toxundan çəkirdik. Bu oldu sürətin istiqaməti. Həmişə təcilin istiqaməti də mərkəzə yönəlir. Bu da bu şəkildə olurdu. İndi gələk bura baxaq. Bizə deyir ki, periodu 4 saniyə. Period nədir? Bir tam dövrə, sərf olunan zaman. Yəni, buradan hərəkətə başlayıb. Bir də bütöv çevrəni hərəkət edəndən sonra gəlib bu nöqtəyə çatmağı 4 saniyə alır. Onda bax, bu hər dövrdə biri 1 saniyə gelib deyə bilərəm də. Burada 1 saniyə, burada 1 saniyə, burada 1 saniyə, burada 1 saniyə. Düzdür. Və toplayanda 4 eləyir də 1, 1, 1, 1. Gəlib bu 4 saniyədə çıxdı. İndi deyir 7-ci saniyənin sonunda. 7-ci saniyənin sonunda baxın ki, bu cisim ümumiyyətlə harada olur, hansı nöqtədə olur. Bax, sayıq. 1 saniyə, 2 saniyə, 3, 4, 5, 6, 7. Və bu 7-ci saniyənin sonunda deməli gəlib bu nöqtədə olurmuş. Bu nöqtədə sürətlə təcilin istiqamətini soruşur. Və dedik ki, sürət nədir? Həmin nöqtədə toxunan istiqamətdə təcildə mərkəzə doğrudur. Təcil mərkəz aradı yuxarıya doğrudur. Sürət də toxunan istiqamətdə. Toxunan istiqamətini hardan bilirəm? Bu oxun istiqamətini. Və bu şəkildə verib gələm hərəkət elətdirirəm. Gətirəm həmin nöqtədə bir dənə toxunan çəkirəm. Deməli A yuxarı, V sola. Deməli V sola, A yuxarı, C bəndir. 25 bu şəkildə. 26. Radiusu 0,6 metr olan disk mərkəzindən keçən ox ətrafında sabit tezliklə fırlanır. Radiusu 0,6 var. Disk radiusu OA məsafəsində düzdür. Deməli bura 0,6 metr. Diskin mərkəzindən nəzərən B nöqtəsinin xətti sürəti V, VB, V-dir mərkəzə nəzərən. A nöqtəsinin B nöqtəsinin nəzərən sürəti 4V-dir. Bax, A nöqtəsinin B nöqtəsinin nəzərən sürətini soruşur. Aşağıdan yazan. A nöqtəsinin B nöqtəsinin nəzərən sürətini verir. Bərabər. Bax, bunlar əks istiqamətdə olduğuna görə toplanıqda düzdür. VA plus VB-dir. Bunu bizə 4V olduğunu verir. Bax, deyir ki, A nöqtəsinin B nöqtəsinin nəzərən sürəti 4V-dir. Bura 4V. Bərabərdir. A nöqtəsinin sürətini bilmirəm. VA. Üstə gəl. VB-nin sürətini bilirəm, onu V verir. Bunun yerinə V yazıram. Və buradan VA-nı tapıram da düzdür. VA bərabərdir 3V demiş. Bura bərabərdir 3V. Bizə deyir ki, A və B nöqtələr arasındakı məsafəni hesablayın. Bax, bura verilib danışsınızda. Mən deməli, bu məsafəni tapa bilməliyəm ki, A ilə B arasındakı məsafəni də tapa bilim. Deməli, bax, bunlar eyni disk üstündəki nöqtələrdə düzdür. A ilə B eyni disk üstündəki nöqtələrdir. Deməli, hər ikisi üçün omegalar bərabərdir. Radiuslarını yazıram, onu tapa bilərəm deyə. Bir də V-lər verir. Bu üçünü birləşdirən düzdür. V bərabərdir, omega vurulsun R. İndi, omegalar hər ikisi üçün bərabər. Deməli, VA-nın VB-yə nisbəti, RA-nın EB-yə nisbətinə bərabərdir. Bərabərdir, daha doğrusu yerinə qoymayız. Bax, VA-nın sürəti nədir? 3V. VB-nin sürəti nədir? V. Bərabərdir, RA-nın radiusu, bax, O nöqtəsindən A nöqtəsinə qədər 0,6. Bunu şərtdə vermişdi. RB-nin radiusunu bilmirəm. RB-nin radiusu bu hissədir, oranı bilmirəm. Deməli, bax, V-lər geçsə, buradan RB-ni 0,2 alıram, düzdür. 0,6 bölü 3-də 0,2 alıram. Deməli, bu məsafədə 0,2-yə bərabər imiş. Deməli, A ilə B arasındakı məsafədə 0, bax, bu hissəni nəzərdə tutur da. Yəni, buranın ümumi uzunluğunu. 0,2, 0,6, ümumi 0,8 imiş. 0,8, C-də. 26 bu şəkildə. Yeni 7, 10 nöqtəsindən keçən
o ox ətrafında fırlanan disk üzərindəki A nöqtəsinin hansı nöqtəyə nisbətən sürəti ən böyükdür? Və A nöqtəsini burada, bura A nöqtəsidir. Deyir, hansı nöqtəyə nisbətən sürəti, nisbətən sürəti ən böyük olsun? Ən böyük olması üçün, birinci dəfə burada istiqamətin, çeyirlərin istiqamətini, fırlama istiqamətini bu nöqtədə bura doğru verir. Onda bu nöqtədə, A nöqtəsində istiqamət tapanda nə edirəm? Və qələmin ucunu hərəkət istiqamətində fırladıram. A nöqtəsində həmin toxunanı çəkirəm. Və bura V. İndi deyir ki, ən böyük olsun. Nisbətən sürətin ən böyük olması üçün nə olması lazımdır? Bax, sürətə bir-birinə paraleldir. Ya bir-birindən çıxılası da ən kiçik qiymət alınacaq, ya da bir-birindən toplanıb ən böyük qiymət alınacaq. Bizdən ən böyük soruşduğuna görə, ən böyük nə vaxt alınar? Sürətlər bir-birindən toplansa. Ən böyüğünü alması üçün sürətlərin bir-birindən toplanması lazımdır. Onun ötürü də nə olması lazımdır? Əks istiqamətdə olması lazımdır. İndi baxaq, bu harda əks istiqamətdə yönələr? Bax, 5 nöqtəsinə baxaq. 5 nöqtəsində də bu istiqamətdə yönələr, düzdür. Mən 5 nöqtəsinə götürməliyəm ki, bu sürətlər burada bir-birinin əksinə yönəlsin. Bu sürətlər bir-birinin əksinə yönəlsin. O halda da toplansın, ən böyük qiymət alınsın. Deməli, 5-i götürürəm C bəndə. 28. 28-də bizə eyni disk üstündəki nöqtələr verilib. Deyir ki, A və B nöqtələrinə uyğun olan hansı fiziki kəmiyyətlərin qiymətləri eynidir. Və eyni disk üstündəki nöqtələr də düzdür. Bunların hər ikisi üçün eyni olan şey omega, t, n və böyük n. Və eyni disk üstündəki nöqtələrin hərəkətinin qaydasından çıxarırıq bunu. Omegalar, t-lər, n-lər, bir də böyük n-lər bərabərdir. İndi bizdən yenə eyni olanları soruşur. Baxaq. Dövrətmə tezliyi eynidir. Bunu götürürük. Dövrətmə periodu o da eynidir. Bunu da götürürük. Bucaq sürəti. Bucaq sürəti nədir? Omega. Bunu da götürürük. Eynidir. Xətti sürət dərəcə. Xətti sürətinə təcil eyni olmaz. Çünki radiuslar fərqlidir. Bax xətti sürətə baxaq. V bərabərdir. Omega vurulsun E düsturundan baxsaq. Hər iki nöqtə üçün omegaları bərabərdir. Amma RB RA-dan daha kiçikdir baxın. Bura məsələn 3-dürsə, bura 5-dir də düzdür. Buranın radiusu daha böyükdür. Radiusu böyük olanın sürəti də böyük olur. Ona görə xətti sürətlər bərabər olmur. Təcilə baxaq. A bərabər omega kvadratı R üstünə istifadə eləsək. Omegaları bərabər. Bu heç yox. R-lər bax yenə RB RA-dan böyük olur. Ona görə A-lar da fərqlənir. AB də AA-dan böyük olmuş olur. Ona görə 5-də götürülürük. Çünki təcillər də bir-birindən fərqlənir. Keçik 29-a, yəni burada cavab 1-2-3 olur. Keçik 29-a, bizə deyir ki, hansı fiziki kəmiyyətlərin qiymətləri müxtəlifdir. Bu dəfə müxtəlif olanı soruşur. Deməli, bunlar üçün A və B nöqtəsi üçün, bu nədir? Eyni disk üstündəki fırlanan nöqtələr düzdür. A və B nöqtələr üçün omega, T, N, bir də böyük yenilər bərabərdir. Hansıları müxtəlifdir deyir? Tezlik, eyni götürmürük. Period, eyni götürmürük. Bucaq sürəti, eyni götürmürük. Xətti sürəti götürürük, təcili götürürük. Bunları yuxarıdakı testdə 28-i izah elədim. Niyə fərqli olduq? Deməli, 29-da getdik. Keçdik 30-a. 30 və 31. Silin baxdım. Göstərilən disklər O1 və O2 mərkəzlərində keçən ox ətrafında fırlanır. 1, 2 və 3 nöqtələrindən xətt sürətləri və fırlanma periodları arasında hansı nöqtə doğrudur? Deməli, baxaq, periodlardan başlayaq. Bax, 2 və 3 nöqtəsi üçün periodların eyni olduğunu deyə bilərəm, düzdür. Çünki eyni disk üstündə fırlanan nöqtələr, eyni disk üstündə fırlanan nöqtələrdə periodlar bərabər olur. Ona görə T2 bərabər T3 yazdım. İndi bu orta nə işin bitdi. Keçirəm 1 ilə 3-ün müqayisəsinə. 1 ilə 3-ün periodlarını müqayisə eləməliyəm. Deməli, 1 ilə 3 nədir? Qarışıq ötürməzə düzdür. Yəni, bunların sürətləri bərabər olur. V1, V3-ə bərabər olur. Deməli, V ilə verilib, bərabər olduğunu tapdıq. Radiuslar verilib. Bir də bunların T-lərini müqayisə eləməliyəm deyə T-ni verilən olaraq yazıram. Bu üçünü birləşdirən düzdür. V bərabərdir. 2, pi, r böl t. Bizə T-ləri müqayisə elədiyir, deyə T-ləri yazıram. Daha doğrusu T-ni tapıram buradan. 2, pi, r bölünsün, v. İndi baxaq, bax, 2-lər eyni, pi-lər eyni, sabitdir, onsuz, dəyişməyir. Hamısı üçün, bütün nöqtələr üçün bərabər. İndi bax, 1 ilə 3 nöqtəsində
müqayisə edirdim. V1, V3-ə bərabərdir. Bunlar da bərabərdir. Aldım ki, period radiusla düz mütənasib asılıdır. Radius arasında hansı münasibət doğrudursa, T-lər arasında da həm münasibət doğru olur. Bu o deməkdir. Deməli, R1 bərabərdir. Bax, R1-i R deyib. Ya da nisbət şəklində yazın, daha aydın olsun. Deməli, T1-in T3-ə nisbəti, R1-in R3-ə nisbətinə bərabərdir. Deməli, T1 böl T3 bərabərdir. R1. R1-in radiusu nədir? R. R3-ün radiusu nədir? 3-dir. Bunlar ixtisar etsə, buradan alıram 3-də 1. Yəni, T3 bərabərdir 3T1 alınmış olur. 3T1. Burada nə alıram? T3. T1-dən böyükmüş, düzdür. Və bu aldığı nəticəni gətirib burada birləşdirirəm. T3 böyükdür, T1. T3, T1-dən böyük almışdım, gətirib burada birləşdirirəm. Deməli, T3, T1-dən böyükdür, T1-də T2-yə bərabərdir. Daha doğrusu, T2, T3-ə bərabərdir. T1, kiçik, 2. 1-i 2. Keçin V-ləri müqayisə eləmək. Onları buradan yazam. Deməli, V-ləri müqayisə eləyirəm. Bax, V-ləri ən rahat aradan tapa bilərəm. Hər iki qarşı götürmədə 1 ilə 3 nöqtəsindən tapa bilərəm. V1 bərabərdir V3-ə. 1 ilə 3-dən işim bitdi. Keçin 2 ilə 3-ü müqayisə eləmək. 2 ilə 3-ün omegaları bərabərdir. Düzdür, eyni diskusiyada kullanılan nöqtələrdir. Omegaları bərabər. V-ləri müqayisə edirəm. Bir də radiuslarını verib, radiuslarını tapa bilərəm. Bu üçünü birləşdirən düzdür. V bərabərdir. Omega vurulsun, R. Deməli, omegalar hər ikisi üçün eynidir, düzdür. Deməli, V ilə R düz mütənasib asılıdır deyə, R-lər üçün hansı münasibət doğru olsa, V-lər üçün həm münasibət doğru olmuş olacaq. Deməli, R-lər üçün hansı münasibət doğrudur? Bax, R3 3R-dir, R2 2R-dir. Deməli, R3 böyükdür R2-dən. R2-dən. Eyni şeyi V üçün də yaza bilərəm. V3 böyükdür V2-dən. Və bu yazdığımı gətirib burayla birləşdirəm. V3 böyükdür V2. Deməli, V-lər üçün də bu müqayisəni almış oldum. V1, V3-ə bərabər V. Deməli, 5. Deməli, burada cavab 2 ilə 5 oldu. Bax, bu şəkildə həll edə bilirsiniz. Keçək 31-ə. 31. Deməli, mərkəzindən keçən ox ətrafında fırlanan disk üzərində olan 1, 2, 3 nöqtələri verilib. Eyni zamanda getdikləri yollar və təcrübələr arasında hansı münasibət doğrudur? Deməli, başlayaq. Harda? Bunlardan nələrini bilə bilərəm? Omegaları bərabər düzdür. Bax, eyni disk üstündəki nöqtədir. Gördüm, omega, t, n, n-lər bərabər. Bunlardan birini götürəyim. Mən omeganı götürəm. Çünki omeganı götürənin nisbəti daha az alınır deyə o daha rahat olur. Omegaları bərabərdir. Omega 1 bərabər, omega 2 bərabər, omega 3. A-ları müqayisə eləməyimizi istəyir. A-ları müqayisə elədiyib, bir də radiusları verir. İndi bax, bu üçünü birləşdirən üstü hansıdır? A bərabərdir, omega kvadratı R. Omegalar hamısı üçün eynidir. Deməli, A ilə R düz mütənasibasıdır. R-lər arasında hansı nöqtə doğrudursa, A-lar arasında da həmin münasibət doğru olmuş olur. Deməli, baxaq, R1-i R2-ni 2R verib, R3-ü 3R verib. Bax, R-in yerinə R1-ə bərabərsə, buradakı R1-in yerinə R1 yaza bilərəm. Buradakı R-in yerinə də R1 yaza bilərəm. Deməli, bax, A-lar üçün də eyni şeyi yaza bilərəm. A1 bərabərdir A-ya, A2 bərabərdir 2A1-ə, A3 də bərabərdir 3A1-ə. Baxaq bizə nələr verir. A3-ü A2 ilə əlaqələndirməyimiz istəyir. A3-ü A2 ilə əlaqələndirsək, burada 3-ün 2-yə nisbət alınır. 1 tam onda 5 A2 alırıq. 1 tam onda 5 A2. Deməli, A3 bərabərdir 1 tam onda 5 A2. A2 bərabərdir 2A1. A3. A3-ü 2 dəfə verib. A3-ü 1 dəfə də A1-lə ifadə eləsə, o bayaq yazdığımız alınır. 3A1. Deməli, 1-i 6. A-lar üçün bunu yazdıq. İndi keçirik L-ləri müqayisə eləməyə. L-lərin müqayisəsini buradan yazın. Bax, L nədir? L bərabərdir. V vurulsun, T-də düzdür. Bax, bizə deyir ki, eyni zamanda gedilən yollar. Eyni zaman. T-ləri eynidir.
Deməli, V-lər arasında münasibət doğru olsa, E-lər arasında da həmin münasibəti doğru olmuş olaraq. Deməli, V-ləri tapaq. V-ləri harda tapa bilərəm? V-ləri müqayisə eləmək istəyirəm. Amiqaların bərabər olduğunu bilirəm. Bir də radiuslar arasındakı münasibəti bilirəm. Bu üçünü birləşdirən üsul. V bərabərdir. Amiqa vurulsun R. Amiqaları bərabərdir. E-lər arasında hansı münasibət doğrudursa, V-lər arasında da həmin münasibət doğrudur. Bu da o deməkdir ki, V ilə E barıq düz mütənasibası deməmişdim. Deməli, E-lər arasında hansı münasibət doğrudursa, elə E-lər arasında da həmin münasibət doğru olmuş olur. Çünki bu şəkildə də V, E-lə düz mütənasib düzdür. Və bura görə V, E-lə düz mütənasib. Bura görə də V, E-lə də düz mütənasibdir. Onda bu ortanı nəzərə almam. Alıram ki, E, E-lə də düz mütənasibasıdır, düzdür. Mən burada aldığım, bu radius üçün aldığım izahların hər biri E-lər üçün də doğru olmuş olur. E-lər üçün hansı qiymət almışamsa, E-lər üçün də həmin qiyməti almış olur. Deməli, nə almışam burada var? E-1-i R almışam. Deməli, E-1 bərabərdir, E yaza bilərəm. E-2 bərabərdir, 2, E-1 yaza bilərəm. E-3 bərabərdir, 3, E-1 yaza bilərəm. Və indi baxaq bizə məsələdə nələr soruşur. E-3-ü E-1-dən ifadə eləməyimiz istəyir, 3 E-1-dir, o hər kisində doğrudur. E-3-ü E-2 ilə ifadə eləməyimiz istəyir. Bu, E-3-ün E-2-yə nisbəti bərabərdir. 3 E-1-in 2 E-1-yə nisbəti, bunlar ixtisar etsə 1,5. Deməli, E-3-ümüz 1,5 E-2-yə bərabər. Bunu birbaşa ilə bu nisbətdən də tapa bilərsiniz, amma tam vaxtda çətinlik çəkirsinizsə, bu üsuldan da istifadə edə bilərsiniz, problem yoxdur. Deməli, 1,5 E-2, E-2 də bərabərdir, 2 E-1. Mən buradan 2-ni götürdük, oldu 2 və 6. Keçək bu üstünə 32. Uyğunluğu müəyyən edin. Hansı deyim? Deyir ki, qarşıda ötürmə ilə fırladılan disklərin üzərindəki A və B nöqtələrində xətt sürətləri, mərkəz qaçma dərəcələri, digər fırlanma periodlarını müqayisə edirik. Başlayaq birincidən. Xətt sürət. Və A və B nöqtəsinin xətt sürətini müqayisə edirik. A və B nöqtəsinə baxanda nə görürəm? Qarşıda ötürmədir, düzdür. Yazmalıyam ki, BA, VB-yə bərabərdir. Bu, qarşıda ötürmənin qaydasıdır. Bizdən xətt sürətləri müqayisə edib. Elə xətt sürətlər bir-birinə bərabərdir. A və B nöqtələrində eynidir. 1-ə A yazırıq. Keçirik mərkəzi qaçma dərəcələrini müqayisə edəmək. 2. A-ları müqayisə edir. V-lərin bərabər olduğunu bilirəm. Bir də R-lər bilir. Bunları birləşdirən düsturu yazıram. A bərabərdir. V kvadratı bölünsün R. Və V-lər eyni. A ilə R tərs mütənasibdir. Yəni, A, A-nın A, B-yə nisbəti, buradan alıraq ki, bərabərdir. E, B-nin E, A-yə nisbəti. A, A-nın A, B-yə nisbəti, E, B-nin E, A-yə nisbətinə bərabərdir. A, A-nın A, B-yə nisbəti bərabərdir. E, B nədir? 2, E, A nədir? E. Bunlar ixtisar etsə, buradan alıram 2. Yəni, A, A, 2, A, B-yə bərabərdir. Yəni, A nöqtəsində B nöqtəsindən 2 dəfə böyükdür. A nöqtəsindən B nöqtəsindən 2 dəfə böyükdür. B-ni də bura aid edirəm. Keçirəm 3-ə fırlanma periodlarını soruşur. Fırlanma periodları müqayisə periodları soruşur. Sürətlərinin bərabər olduğunu şərtdən bilirəm. Bir də radiusları özü verir deyə onu müqayisə edə bilərəm. İndi bax, bu üçünü birləşdirən üstün. V bərabərdir. 2, pi, R bölünsün, T. Bizdən fırlanma periodları müqayisə edə deyir deyə. Mən buradan periodu tapım. T bərabərdir. 2, pi, r bölünsün, v. 2-lər, pi-lər sabit, eyni, dəyişmir, dəyişəcək bir şey yoxdur. V-lər də bərabər. Buradan aldım ki, period radiusundan düz mütənasib asılıdır. Deməli, t, a-nın t, b-yə nisbəti bərabərdir. R, a-nın e, b-yə nisbəti. O da bərabərdir. Və a-nın radiusu verilib, r. B-nin radiusu verilib, 2. Bunlar ixtisar yetdi. Alındı, 2-də, 1. Deməli, var, T, B bərabərdir, 2, T, A almış olun. Bu nə deməkdir? A nöqtəsində period, B nöqtəsindən 2 dəfə kiçikdir deməkdir də düzdür. Və T, A-nın T, B-yə nisbətini 2-də 1 almışım. Yəni,
A, T1 bölünsün 2'ye bərabərdir. Bu da demektir ki, A nöqtəsində, B nöqtəsində, A nöqtəsində, B nöqtəsindən 2 dəmə kiçikdir. C variantında 3'ə uyğunlaşdıraq, A, B, C bu şəkildə olmuş olur. Keçək 33'ə. 33. Bəs aşağı. Qayışlı tümə verilir, bizdən xətt sürəti fırlama periodu fırlama tezliyini müqayisə etməyimizi istəyir. Qayışlı tümə gördüyümüzdə nə yazıram? VA bərabərdir, VB. Bu dəyişir, bu qayışlı tümə qaydasıdır, bunu yazdım. Baxıram indi variantlar. Deyir ki, xətti sürətlərini müqayisə edir. Xətti sürətləri, baxdım ki, bərabərdir, düzdür. Deməli, A və B nöqtələrində eynidir. A-nı bura aid edirəm. Keçirəm ki, fırlama periodlarını müqayisə edir. Period. V-lərin bərabər olduğunu bilirəm. Bir də radiuslar verilir, bunu bilirəm. Bunların üçünü birləşdirən düzdür. V bərabərdir. 2, pi, r bölünsün, t, düzdür. Bizdə periodu müqayisə eləməyimizi istəyirdi. Ya buradan periodu tapıram. T-ni tapıram. Bərabərdir. 2, pi, r bölünsün, v. 2-lər, pi-lər hər kisi üçün eyni. Sabit bir şeydir, dəyişməz. V-lərin bərabər olduğunu qarşıda ötürmə şərtindən bilirəm. Buradan alıram ki, t, r-lə düz mütənasibası. Yəni, t, a-nın, t, b-yə nisbəti bərabərdir. R A-nın R B-yə nisbəti. İndi bax T A-nın T B-yə nisbəti yazın. T A-nın T B-yə nisbəti bərabərdir R A R R B-nin yerinə 4. Burada R-dən ixtisar keçsə 4-də 1 qalır. Yəni alıram ki, hamısını A nöqtəsindən B nöqtəsinə müqayisə etməyimiz istəyir. T A bərabərdir T B bölünsün 4. Bax burada nə nəticə çıxır? A nöqtəsinin periodu B nöqtəsindən 4 dəfə kiçikdir. A nöqtəsində B nöqtəsindən 4 dəfə kiçikdir. Y variantı. 3. Fırlama tezliyini soruşur. İndi bu yuxarıda periodu tapmışam da düzdür. Periodla tezliyin əlaqəli düzdür. 1 bölünsün N deyildir. Yəni T-lər üçün almışamsa, N-də onun tam tərsi olacaq da. Bax T-A bərabər T-B bölünsün 4 almışamsa, N-ləri müqayisə eləmək istəyirəmsə, N-A bərabərdir 4 N-B alıram. Çünki periodun tezlik bir-birinin tərsidir. A nöqtəsində B nöqtəsinin 4 dəfə kiçik olanı perioda aid idi. Böyük olanı da D bəndində fırlama tezliyinə aid olmuş olur. Belə, əlavə suallarınız və ya məsələdə başa düşmədiyiniz bütün sualları şərhlərdə qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər və sizə bol uğurlar arzulayıram.